Fransız rəssamı Jean Honoré Fragonard'ın Yelləncək tablosunu 18-ci əsrin erotikası kimi qəbul etmək olar. Deyilənlərə görə bu tablonu rəssama Saint-Julien adlı çox tanınmış və varlı bir zəydəgan sifariş etmişdi. Tablodakı gənc qadın Saint-Julien'in məşuqəsidir. Gözəl bağçada qadın yelləncəkdə yellənir. Onu qoca əri yellədir. Məşuqi isə kollar arasında gizlənib və qadının qalxan donuna baxır. Gördüklərindən yanaqları belə qızarıb. Bağçada olan mələk heykəlləri belə təəccübdən donub qalıblar. Qoca ərin heç nədən xəbəri yoxdur. O həvəslə qadını yellədir. Hər yellənən zaman qadın ayağını biraz da yuxarı qaldırır. Saint-Julien bu tablonu kabinetində gizli bir yerdə asmışdı və ondan başqa bu tablonu heç kim görə bilməzdi.